Gecə saatlarında Ucarın Alpoğud kəndi ərazisində 3 nəfərin ölümü ilə nəticələnən qəza olub. Gəncə istiqamətində hərəkət edən yük maşınına çırpılıb və zərbənin təsirindən minik avtomobili alışaraq yanıb. Avtomobildə olan 3 nəfər sürücü Aytən Qüddəsərova, Gülsürə Hüseynova və Aysim Allahverdiyev yanaraq vəfat edib. Xəsarət alan sərnişin Səma Qüddəsərovanın vəziyyəti isə ağırdır. Aysim Allahverdiyev meyxanaçı kimi fəaliyyət göstərib. Biz gəlirdik, gördük ki, maşın burada dayanıb, alışır, tüstülür. Biz de maşımızı saxladıq, gəldi tez bazar bura. Əlimizdən gələn köməyimizi elədi. Birinci uşaqlar yığdı 102-yə, skoraya. Biz de uşaqlarla burada köməkli elədik. 3 nəfəri çıxatdıq. Axırıncı yaşlı arvadı çıxatanda tüstülədi, partlayış oldu.